Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Mən nədən danışım, nəyə danışım, görürsünüz acımad, bu küçəmiz bizim bax budur. Nə gediş var, nə gəliş, məktəb uşaqlarda gedir, yıxılır, xəsarət olur. Nə böyük gedə bilir, nə kiçik gedə bilir, nə maşınımız gedir. 1 kilometr, 2 kilometr yol gələcək, hərrənək, ondan sonra biz şəhərin mərkəzinə gedək. Baxımsızlıqda qalmışıq bugünə. Çamağının 2050-liyi bu yaxınlarda qeyd olunmasıdır, səhv eləmirəmsə. Şəhidlər adına verilən küçələrdir, şəhidlərin adına layiq dögü, şəhidlərə münasib dögü, İsmət Qayıbovun, Əsəd Məmmədovun, Vaqif Cəfərovun adlarına verilən küçələrdir ki, qalıb xarababa, bu qaydada viranədir, virana haldadır. Mən bunu hansı birindən deyim, hansı birini danışım, gəlin görün, baxın. Malik Parmaq küçəsindədir. Da nə deyim, vallahi, mən bundan deyəcəm. Ha, indi həmin söz deyin. Mən buradan keçə bilmirəm bu ucaq, xəndəydi, dərədi. Mən nə ayırmalıyım, hardan gedməliyim, hardan gəlməliyim? Ya aşağında, nəinki maşınlar? Vaqif Cəfərov, Malik. Xəstə olur, qapıya maşın gəlib çıxmalı, bayram olur evdə. Küçələrdir. Bunun hansı küçə yarayır atlara? Hansıya yaşayışdı bu, necəncini yaşayır? Malik Bayramov kimi şəxsin adına verilən küçə bərbat haldadır. Şəhətlər adına layıq dövdür. Kanalda çəkib bir tək qalıb durma bayırda. Yağış yağanda, yağış yağanda. Nə maşın hərəkət edir, maşın o tərəfə dursun, hətta piyada belə gedib keçə bilir. Yox, o imkan yox. Uşaqlar neçə dəfə yıxılıb, bax bu xarabalı kahadan uçub xəsarət olub. Yoxdur, baxan yoxdur. O deyə birini keçir, orada çəkir burada. Viranə haldar qardaş. O çəkdir, su oldu da su. Nə orası? Ayrıq. Burada keçəndə yıxılmışam. Yıxıldı, deyə orada. Valla, kapının üstündən körpü qoyub, yıxılıb, bax, bu ayağı da qırılıb, nağdı şəhiddir, bax, bu şey, şahiddir ki, həqiqətən də kanal üstündə keçəndə bu ayağı da xəsarət, bax, bu vəziyyətdədir, sınıq. Nə deyək, nədən danışaq ki, gəlin, baxın, görün də. Danışdığımız məhəllə 12-ci an məhəlləsidir. Hamısı da bütün küçələri bayaq dediyimiz kimi təkrar edirəm, verilən adlar da şəhidlərin adınadır. Bu küçələr heç də şəhid adına layiq deyil, vuruluşu, yox. Təmiri, gediş-gəlişi, heç nətər deyək, şəhidlər adına layiq olmayan küçələrdir. Durduğumuz küçə şəhid Malik Bayramov adına küçədir. Baxın, küçənin içəsi başdan ayağa yarğandır, kahadır. Piyadanın gedişi, gəlişi, heç nəyə ki maşın, heç piyada özü belə gedib gələ bilməyir. Nə deyək, valla, baxın, gəlin, çəkin, baxın, görün, dövlətdir, biz də burada yaşayırıq. Bura haqanlər, nizam, nəsimlər, necə deyim, sabirlər, seydəzimlər yurdudur, vətənidir. Belə baxımsızlıq olar. Düzdür. Nə deyək? Gel de değil bir yere burada tutuyor. Hır. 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 H